Çağdaş təhsil redaksiyası hər zaman olduğu kimi çəkilişlərini uğurla davam etdirir. Biz bugünkü gündə Bərdə rayonu Zərfə Əliyev adına Texniki Fənlər Təməl Liseyinin 5C sinif qabaqcı nümunəvi şagirdi Zakirin ünvanlayıq. Zakir, məktəbdən söz düşmüşkən bizə deyə bilərsən ən sevdiyin dərslər hansılardır? Riyaziyyat, ədəbiyyat, ana dili, təsvir incəsən, texnologiya. Bəs ən sevdiyin müəllimlər hansılardır? Bütün müəllimləri çox sevirəm. Zərif müəllimə də çox təşəkkür edirəm. Belə biz də Səadət müəllimə çox təşəkkür edirik ki, sənin kimi qabaqcı və nümunəvi şagird yetişdiriblər. Zakir, boş vaxtlarında nə işlə məşğul olursan? Dərs oxuyuram. Böyüyəndə hansı peşəni sahib olmaq istəyirsən? Polis olmaq istəyirəm. Sən bilirsən ki, polis olmaq həm çətin, həm şərəfli vəzifədir. Bunun üçün nə eləməlisən? Bunun üçün işləməliyəm. Dərslərini daha da yaxşı oxumalısan. Zakir, gəl səninlə vətənpərvərlik mövzusunda söhbət açaq. Sən də bilirsən ki, tarixi bir qələbə qazandıq. Bu münasibəti ilə səni təbrik edirəm. Əlbəttə ki, Azərbaycan Respublikası Prezidenti İlham Əliyev cənablarının siyasəti və rəşadətli ordumuzun gücü sayəsində bu qələbəni qazandıq. Sən deyə bilərsən, neçə faiz torpaqlarımız işğaldan azad edildi? 20%. 20% torpaqlarımız işğaldan azad edildi. Və bu şanlı qələbədə şəhidlərimiz var, milli qəhrəmanlarımız var. Biz də şəhidlərin ruhu qarşısına baş əyir, şəhid analarının əllərindən öpür. Yerdə qalan qazilərimizə isə Allahdan can sağlığı uzun ömür diləyirik. Milli qəhrəmanlarımızdan kimləri tanıyırsan? Mübariz İbrahimov. Mübariz İbrahimoğlu. Polad Həşimov. Polad Həşimoğlu. Və sərən kimi milli qəhrəmanlarımız var ki, onlar da vətən uğrunda öz canlarından keçmişdi. İşğal altında qalan torpaqlarımızdan hansılar tanıyırdın? 20%. Şəlləçin Kəlbəcər. Çox gözəl. Azərbaycan torpaqlarının harasına səyahət eləmək istəyirsən, işğaldan azad olmuş? Hara getmək istəyirsən? Əsgərliyə. Mən şəhərdə əsgərliyə olmaq istəyirəm. İnşallah da arzuna çatarsan. Zakir, sən nə bilirsən ki, bugünkü gündə dünya COVID-19, yəni koronavirus xəstəliyindən əziyyət çəkir. Sən səni izləyən şagirdlərə, səni izləyən tamaşaçılara nələr tövsiyə edirsən ki, onlar COVID-19, yəni koronavirusa yoluxmasınlar? Maska taxmaq lazımdır, əlini sabunlamaq lazımdır. Gigiyenik vasitələri riayət eləsinlər, məsafə saxlasınlar və s. Bəs müəllimlərdən ötürü darıxsan mı, Zakir? Bəli. Bəs sinif yoldaşlarından? Bəli. Ən yaxın dostun kimdir? Məktəbdə kimlə dostluq edirsən? Ağazadə Məhəmməd. Hə, Məhəmmədə nə demək istəyirsən burdan? Salam. Hə. Zakir, biz də sənin müəllimlərinə, sənin üzərində zəhmət keçmiş müəllimlərinə öz dərin minnətdarlıqlarımızı bildiririk ki, sənin kimi qabaqcı nümunəvi şagird yetişdiriblər. Əlbəttə ki, müəllimlərlə yanaşı sənin valideynlərin də sənin üzərində zəhmət böyükdür. Onlara da dərin minnətdarlıqlarımızı bildiririk. Və sənə tövsiyə edirik ki, sağlam olmaq üçün düzgün qidalanmalısan, yeməklərini vaxtı-vaxtında yeməlisən və ən əsası gigiyenik qaydalara riayət eləməlisən ki, tezliklə koronavirusdan uzaqlaşasan, inşallah məktəbinə, təhsilinə də davam elətdirəsən. Sən də səni izləyən şagirdlərə, müəllimlərə söz verirsən mi? Bundan sonra dərslərini yaxşı oxuyacaqsan. Mən söz verirəm ki, dərslərimi yaxşı oxuyacağım. Biz də buna inanırıq. İnşallah da ali məktəbə qəbul olarsan və istədiyin peşənin sahib olarsan. Verilişimizin növbəti qonağı şagirdimizin nənəsini nənə xoş gördük. Belə bir deyim var, dövlətdə dəvə, evladda nəvə. Siz də bir nənə olaraq Zakirə nələr arzu edirsiniz? Allah canınızı sağ eləsin, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Yaxşı gəlmişsiniz. Zakirə də, mənim də bir nənə kimi. Təşəkkürüm odur ki, ancaq dərslərini yaxşı oxusun, bir peşə sahibi olsun. Çox sağ olun. İnşallah da arzusuna çatar. Bir daha biz sizə Çağdaş Təhsil Redaksiyası adından öz dərin minnətdarlıqlarımızı bildiririk ki, bizə belə bir şərait yaratdınız. Zakirə də arzu edirik ki, inşallah istədiyi ali məktəbə qəbul olar, öz peşəsinə sahib olar. Bir daha təşəkkür edirik. İnşallah, çox sağ olun. Allah razı olsun.
nesil öz çəkilişlərini hələ də davam etdirir. İstedad sorağıyla Fikrətli Ebru xanımın ailəsinin qonağıyıq. Özün barədə bizə məlumat ver Ebru. Mən Fikrətli Ebru Azər qızı, Bərdə şəhərində yaşayıram. Şəhid Aladına 5 saat tam orta məktəbin 8-ci sinif şagirdiyəm. Çox gözəl. Ebru, 8-ci sinif şagirdisən. Biraz təhsilimizdən, məktəbindən, ilk məktəbə getdiyin dövrlərdən, ilk müəllimindən bizə biraz söhbət eləsən. İlk müəllimim Leyla müəllimi olubdur. İktidai sinif müəllimin Leyla müəllimi olub. Hal-hazırda sinif rəhbərin kim? Aynə Baxşeliyeva, tarix müəllimindir həm də. Həm də tarix müəllimindir. Müəllimlərin sənə hansı fənni sevdirib? Mənə biologiya və kimyanı. Kimyanı sevdirib. Seçdiyin fənlər seçəcəyin gələcək sənətinin bir yolunu deyir bizə. Amma bunu sənin dilindən eşitmək daha xoş olardı. Hansı sənəti seçmişsən? Mən həkim olmaq istəyirəm, göz həkimi olmaq istəyirəm. Gələcəyin göz həkimi. Həyatın nurlu işığını insana göz göstərir. Yəni, hər nəyimiz olsa da, gözümüz olmasa, biz həyatdan məhrumuq. Gözəl bir sahə, gözəl bir seçim etmişsən. Ümumiyyətlə, həkimlik insan həyatının sağlamlığının keşiyində duran bir sahədir. Bir həkim kimi bilirsən ki, hal-hazırda Azərbaycan, dünya pandemiyanın əhatəsindəyik. Daha doğrusu, ovucundayıq, ağuşundayıq. Bu barədə bilgilərini bizimlə paylaşsam, efirimiz üçün, bizi dinləyənlər üçün xoş olar. Yəni, bu pandemiya bizim təhsilimizə ən böyük zərbə vurdu. Geriləmələr oldu. Düzdür, təhsil nazirimizin hal-hazırda qoyduğu bu distant təhsil qismən aradan qaldırsa da, bütün sahələr kimi təhsildə də öz yönünü göstərdi. Bunu sənin dilindən eşidək. Yəni, həkim kimi neyniyək ki, biz xilas olaq pandemiyadan? Gigiyenik qaydalar. Gigiyenik qaydalara əməl edək. Yaxınlarımızın evinə tez-tez getməyək. Tez-tez getməyək. Maskadan istifadə etmək lazımdır. Doğru düzgün qidalardan istifadə etməliyik. Əllərimizi tez-tez sabunla yumalıyıq. Spirtlə gigiyenik qaydalara əməl etməliyik. Və bizim əziz tamaşaçılar, qonağımız həm də gözəl rəssamdır. Hal-hazırda pandemiyanı işıqlandırıb öz qələmi ilə, öz fırçası ilə işıqlandırıb. Yəqin burada deməyə sözə ehtiyac yoxdur. Qələm və rənglər, görünüş öz sözünü bildirib. Ebru, bir müharibənin rəsmini göstərmisən. Digər müharibənin və zəfərin rəsmini də burada hal-hazırda biz görürük. Polad Həşimov. Azərbaycanın Türk Birliği Polad Həşimov. Sən göstər efirimizə və səni tanıyanlara. Rəssamın fırçası bugünkü müharibənin və müharibənin zəfərini bizə göstərir öz fırçası ilə. Polad Həşimov, Polad Həşimovun təbəssümü ilə və onun ətrafına yığan əskərlərin zəfəri ilə torpaqlarımız geri qayıtdı. Nə deyə bilərsən? Azərbaycan torpağı 30 illik mühasirədən geri döndü. Azərbaycan əskərinin qüdrətinin sayəsində bir həkim kimi, bir rəssam kimi sən bunları burada canlandırmışsan. Amma sözlə ifadəni eşitsək daha xoş olardı bizim üçün. Müharibə nədir? Müharibənin bir tərəfi şəhidlər verdik, qəmləndik, itirdiyimiz evladlara. Bir tərəfi isə o şəhidlər bizə zəfər gətirdi. Zəfərimiz münasibəti ilə təbrikini eşitmək istəyərdik. Mən bütün Azərbaycan xalqını təbrik edirəm. Biz 30 ildən sonra zəfər çaldıq. Bu böyük bir sevinçdir hamımız üçün. Haqqımız olanı əldə etdik. Şəhidlərimizə də Allah rəhmət eləsin. Cənnət olsun, qazilərimizə Allahdan can şahlığı dilirik. Bəli, bütün əskərlərimiz sağ-salamat evlərinə dönüb gəlsinlər, bütün şəhid ailələrinə, şəhid analarının qarşısında baş əyirik, onlara baş sağlığı veririk. Az həkim də itirmədik bu yolda. Hər iki çətinliyimizdə yetəri qədər həkimlər
itirdik ve həkimlərimiz öz səylərini ortaya koydular. Bütün bilgi ve bacarıqlarını ortaya koyarak əskərlərimizin hayatını gözləri çatan yerə qədər xilas etdilər. Sən gələcəyin həkim olaraq azad olunmuş torpaqlarımızın hansında iştirak edib, daha doğrusu çalışmaq istəyərsən həkim kimi Şuşamızda, Ağdamımızda, Füzulidə, Laçında, hansında? Şuşada. Şuşada həkim kimi çalışmaq istəyərsən. Bu yolda sənə uğurlar arzulayıram. Soruşardım ki, boş vaxtında nə edirsən? Cavabım buradadır. Soruşardım ki, hobbin nədir? Cavabın yenə buradadır. Amma bu sualı yenə də verirəm. Özüm danış, boş vaxtlarının məşğuliyyəti. Yəni, bu rənglər, bu fırça sənə nə verir, nə deyir? Mən boş vaxtlarımda ən çox şəkil rəsim çəkməyi sevirəm. Piyano çalıram. Aha, nə gözəl. Dərslərimə məşğul olam. Yəni, incəsənət sənin üçün hobbidir. Hobbidir, bəli. Musiqi insanın ruhunu dincəlir, rənglər və şəkillər ruhu dincəlir. Şəkili hər kəs çəkə bilər, amma rənglərlə danışmaq çox çətindir mənə elə gəlir ki, buradakı rənglər bizə nə deyir? Yəni, buradakı rəngləri bir izahatı varmısa bizim üçün? Görünüş olaraq başqa rəngdə versəydik, Polat Həşimovun rəsmidir, tablosudur. Amma göy, qırmızı, yaşıl, Azərbaycan bayrağıdır və dünyada belə bir möhtəşəm varmı səncə Azərbaycan bayrağından qüdrətli? Danışdır, deyək. Başda Ali Baş Komandanımız Cənab Prezident İlham Əliyev olmaqla bütün xalqımız qələbə münasibəti ilə təbrik edirəm. Şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə şəfaat diləyirəm. Ordumuza da Allah güc versin ordumuza. Azərbaycanın müzəffər ordusu hər zaman müzəffər olsun. Gücü, qüvvəti tükənməsin. Sağ salamat ailələrinə dönüb qayıtsınlar. Ailə üzvlərim barədə kimlərlə yaşayırsınız? Yəni ata, ana bu barədə bizə məlumat versəydi. Atam, anam, bir də qardaşımla yaşayıram. Aha. Qardaşın məktəblidir mi? Xeyr, məktəbi qutarıb kollecdə oxuyur. Nə gözəl, uğurlar arzulayırıq, vətənə, xalqa layiqli evlad olsun. Atanı dinləmək istəyərdik. Qızınız barədə, onun nailiyyətləri barədə, onsuz da nailiyyətlər indidən göz qarşısındadır. Mən qızın... Mən Müşdov Azər Fikrətoğlu, Bərdə rayonunda anadan olmuşam. Mən qızımla fəxr edirəm. Qızım çox gözəl əl qabiliyyəti var, rəsmlər çəkir. Amma buna baxmayaraq o həkim olmaq istəyir. Gün o gün olsun ki, həkim olsun, bütün balalar hamısı öz arzularına çatsın. Amin inşallah. Allah sizi də evladınız tərəfdən xoşbəxt eləsin, onların xoşbəxtliyini görəsiniz, vətənə, xalqa layiqli evlad yetişdirsin və biz də fəxr edək belə uğurlu Azərbaycan evladı olduğu üçün. Çox sağ ol. Bütün nailiyyətlərin, bütün uğurların səni öyrədən müəllimlərdən irəli gəlib. Efrimiz sənə bu şəraiti yaradır. Sən efrimiz vasitəsilə müəllimlərinə ürək sözlərini deyə bilərsən. Buyur. Başda məktəbimizin direktor Teymur Həmidov, ibtidai sinif müəlliməm Leyla müəllimə, hal-hazırda sinif rəhbərim Aynur müəllimə və bütün müəllimlərimə təşəkkür edirəm. Bu təbriklərə, təşəkkürlərə əməkdaşlarımız, kollektivimiz adından biz də qoşuluruq. Bütün müəllimlərinə təşəkkür edirik, ailə üzvlərinə təşəkkür edirik. Çox sağ olun, minnətdarıq.
Çağdaş Təhsil Redaksiyası həmişə olduğu kimi Bərdə rayonunda Zərif Əliyeva adına texniki təmalü liseyin 8-ci sinif şagirdi Hüseynli Jalə ana qızın evində qonaq. Jalə, səni xoş gördük. Hər vaxtın xeyir olsun. Özünü bizə təqdim et, zəhmət olmasa. Mən Akademik Zərif Əliyeva adına texniki fənlər təmayülü məktəb liseyin 8-A sinif şagirdi Hüseynli Jalə ana qızı. Çox gözəl Jalə. Jalə, biz səni biraz tanıyırıq, amma biraz daha çox tanımaq istəyirik və tanıtmaq istəyirik. İlk öncə qarşında gördüyünüz bu xüsusi buraxılışımız olan Çağdaş Təhsil Redaksiyasına məxsus jurnalımızda səni işıqlandıracağıq və bugünkü gündə səninlə reportaj hazırlayırıq. Jalə, özün haqqında bizə biraz məlumat ver. Boş vaxtlarında nə ilə məşğul olursan, dərslərindən əlavə bir təhsilin var mı? Boş vaxtlarımda kitab oxuyuram, əlavə təhsilim yoxdur və hazırlıqlarım. Əsasən hazırlıqlara gedirsən. 8-ci sinifsən, artıq maşallah məktəbinlə sağollaşmağa, yəni elə böyük də bir vaxt qalmayıb, çox vaxt qalmayıb. Hansı peşəyə yönəlmək istəyirsən? Hansı peşəyə sahib olmaq? Azərbaycan dili, ədəbiyyat. Müəllimə. Bəli. Dil ədəbiyyatı müəlliməsi. Yəqin ki, həmin fənni çox sevirsən. Bəli. Bu istək sənə müəllimdən qaynaqlanır. Müəllimdən qaynaqlanır. Kimdir sənin dil ədəbiyyat müəllimin? Ülkər müəllimə. Ülkər müəllimə və ibtidai sinif müəllimə kim olur? Tünzani müəllimə. Tünzani müəllimə. İstəyirəm ki, Jalə, sən bilirsən ki, ibtidai sinif müəllimləri ilk dəfə qələm tutmalı ölkədən müəllimdir, vətən, ana kəlmələrini o ölkədir. İstəyirəm ki, sən ibtidai sinif müəllimi Tünzani müəllimdən başlayaraq, məktəbin direktoru və hal-hazırda sənə dərs deyən çox sevdiyim müəllimə, Ülkər müəllimə, hamısına, hər kəsə təşəkkürünü bildirəsən. İlk öncə mənə əlifbanı ölkədən Qasımova Mənə ilk dəfə qələm tutmağı örgədən, əlifbanı örgədən Qasımova Tünzalə müəllimə təşəkkürümü bildirirəm. Mənə Azərbaycan dilini sevdirən Ülkər müəllimə və başda bütün müəllimlərim olmaqla bütün müəllimlərimə təşəkkür edirəm. Bəli, cüm, bilirsən ki, müəllimlərin əziyyəti əvəz olunmazdır və bu iki gündə sən Jalə Çağdaş Təhsil Redaksiyası olaraq nümunəvi qabaqçı şagird kimi seçilmişsən. Mən ümid varam ki, sən axıra qədər belə davam edəcəksən. İstədiyin peşəyə yiyələnəcəksən. Belə deyim, müəllimlərin əziyyətinin qarşılığı nədir? Boş qalmayacaq. Sənin daha çox çalışman, sənin onların sənin fəxr etmələrinə təmin etməndir. Hər zaman elə olmalısan ki, onlar səninlə fəxr etsin, qurur hissi duysun. Bugünə qədər çox yaxşı gəlmişsən, mən istəyirəm axıra qədər belə olasan. Və inşallah məktəbi uğurla, nailiyyətlə bitirəsən, yüksək bir balla daxil olasan universitetə və istədiyin peşəyə yələnəsən, sənin kimi, özün kimi nümunəvi qabaqçıl şagirdlər yetişdirəsən. Və həmçinin də elə bax, Çağdaş Təhsil bugünkü gündə səni tanıdır və axıra qədər səni nümunəvi və qabaqçıl müəllimə kimi də tanıtsın. Jalə, hobbin nədir? Rəsim çəkmək. Alınır mı bir şey? Yəni. Alındıra bilirsən, özün xoşuna gəlir. İdealın kimdir, Jalə? Kim olmaq istəyirsən? Məsələn, mən belə başa düşürüm ki, sən Ülkər müəllimə kimi olmaq istəyirsən. Ülkər müəllimə kimi müəllimə olmaq istəyirsən, düzdürmü? Bəli. Bəs xarakterəcəmi deyim, yoxsa necə deyim, iş baxımından mı deyim? O barədə kim oxşamaq istəyirsən? Ailə üzvlərindən də ola bilər, bir ətrafından da ola bilər. Nənələrimi oxşamaq istəyirəm. Nənələrini oxşamaq istəyirsən? Nənələrin necədir? Nəyə görə sən onlara oxşamaq istəyirsən? Biri həkimdir, biri də İngilis dili müəlliməsidir. İngilis dili müəlliməsidir. Hər bir halda sən savadlı, təhsili bir ailədə böyümüsən. Təbii ki, bunun qaynağı çox önəmlidir, təməl çox önəmlidir. İlk növbədə sənin ibtidai sinifinin müəlliminin səni yönləndirməsi və valideynlərin əziyyətin qətiyyən itirmək olmaz. Yəni, hər bir halda, hər bir şey bir tərəfə, amma sırf təhsillə bağlı həmişə valideyn istəyir ki, evladı oxusun, səsi zirvələrdə, özü zirvələrdə olsun, səsi yüksəklərdən gəlsin, nailiyyətlər əldə etsin. Mən inanıram ki, sən axıra qədər buna nail olacaqsan. Səninlə ilk öncə hal-hazırdakı düşmənimiz pandemiya ilə qədər söhbət etmək istəyirəm. Bilirsən ki, məktəblərə getmişdi hal-hazırda. Səbəbi nədir, Jalə? COVID-19 virusu ilə bağlı. Nə etmək lazımdır ümumiyyətlə bundan? Karantin qaydalarına əməl etmək, maskadan və spirtdən istifadə etmək. Məsafə saxlamaq, təbii ki, qorunmaq və düzgün gigiyena. Qidalanmaq. Düzgün yaxşı bir vitamin qəbul etmək sağlamlıq üçün. Düzdürmü? Bəli. Darıxırsan məktəbin üçün? Bəli, çox. Bu barədə biraz bir iki cümlə de bizə. Hisslərini eşidək. Məktəbim üçün çox darıxıram. Müəllimlərim üçün, sinif yoldaşlarım üçün, onunla keçirdiyim gözəl vaxtlar üçün çox darıxıram. Çox darıxsan. Demək olar ki, sizin bu biriniz bu pandemiyadan ötürü
heç oldu, amma Təhsil Nazirliyi tərəfindən distans təhsil tətbiq olundu. Hal-hazırda online da olsa müəllimlərinin üzünü görürsən, səsini eşidirsən, ən çox da sevimli müəllimən Ülkər müəllimənin və sevdiyin sinif yoldaşlarının rəfiqələrin. Düzdür mü? Qələbə münasibətilə səni təbrik edirəm. Çox sağ ol. Axır ki, 30 ilə yaxın torpaqlarımızı aldıq, gözün aydın olsun. Nə hisslər keçirdin, Jalə? Qələbə sevinci, hər torpaqlarımız alındıqca, o xəbər gəldikcə. Nə hisslər keçirdin? Nə düşünürdün qələbədən öncə, müharibə ərəfəsində və sonra? Müharibə ərəfəsində əlbəttə düşünürdüm ki, biz qalib gələcəyik, çünki biz haqqın tərəfindəyik. Bəli. Hı-hı. Biz haqqın tərəfindəyik. Əsgərlərimizə təşəkkürümü bildirirəm. Başda Ali Baş komandanımız İlham Əliyevə. Təbii ki, torpaq uğrunda. Da, canlarından varsa vətəndir. Bəli. Torpaq əlbəttə ki, torpaq uğrunda canından keçən neçə-neçə şəhidlərimizdən, şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Onlar olmasa biz bu qələbəyə nail ola bilməzdik. Təbii ki, onların canı qanı bahasına biz bunları əldə etdik, torpaqlarımızı aldıq. Biz də təkrarən sənin dediyinə qoşulara fürsətdən istifadə edib bütün şəhid analarına Allah səbir versin deyirik, qarşılarına baş əyirik. Torpaqlarımızın neçə faizi işğaldan azad olundu? 20% işğaldan bütün torpaqlarımızı aldıq. Hansı torpaqlarımızda onlar, hansı bölgələrimizdir? Xankəndi, Cəbrayıl, Füzuli, Qubadlı, Şuşa, Zəngilan, Kəlbəcər və Laçın, təbii ki, bütün torpaqlarımız çox gözəl bir hissdir, çox gözəl bir duyğudur. Şəxsən mən hələ də o torpaqlarımızın alınması mövzusunu söhbət etdiyimdə hələ də duyğulanıram. Bütün Azərbaycan, belə deyim, millət olaraq bir tək yerə yumruğunu döydü. Dəmir yumruq olduq, düşmənimizi əzdik, qovduq. Allaha çox şükürlər olsun ki, vətənimizə, torpağımıza geri dönəcəyik və sən istəyərsən mi ki təhsili orada tədris edəsən? Bəli, istəyirəm. Özün kimi şagirdləri ilə Qarabağımızda yetişdirəsən. Hansı bölgəsi səni daha çox cəlb edir? Şuşa gəzmək üçün yoxsa fəaliyyət göstərmək üçün? Həm fəaliyyət göstərmək üçün, həm gözəl havası, gözəlliyi ilə. Təbii ki, Azərbaycanın hər bölgəsi gözəldir. İstər Şuşası, istər Şamaxısı, istər Ağsusu, fərqi yoxdur. Azərbaycan çox gözəl bir məkanda, çox gözəl bir ölkədir. Jalə, təşəkkür edirəm sənə. Bax, bu cürlə vətənpərvər böyüdüyün üçün, bu cürlə ağıllı, savadlı böyüdüyün üçün. Təbii ki, sənin əziyyətini çəkənlər valideynlərindir, müəllimlərin, amma öz çalışqanlığını da göz ardına qoymaq olmaz. Çünki sən çalışmasaydın, məsuliyyət hiss etməsəydin, sən bu zirvəyə qalxa bilməzdin. Bu münasibətlə səni təkrar təbrik edirəm. Çox sağ ol. Və ailən haqqında biraz söhbət etmək istəyirəm. Ailədə neçə nəfərsiz? Ailədə 5 nəfərik. Nənəm, mən, anam, atam, qardaşım. Anan, atan, nənən, qardaşın, sən. Qardaşlarına böyük balacadır? Balacadır. Neçə sinifdə oxuyur? 3-cü sinifdə. O da Müzərfə Əliyev adlı məktəbdə oxuyur. Çox gözəl. Sən dərslərində ona kömək edirsən. Bəli. Ümumiyyətlə çalışqan yəqin ki uşaqdır. Adı nədir? Hüseynli Ziya. Hüseynli Ziya, çox gözəl Jalə. Özün bəs, yəqin ki, çətinliyin olanda dərslə bağlı birbaşa olaraq nənən Lətifə xanımə müraciət. Mənə və yaxud da nənəmə. Nənən Lətifə xanımə müraciət edirsən. Lətifə xanım bizimlə də istəyirəm, onu da sənin yanına alın və bir iki cümlə onunla söhbət edək. Lətifə xanım, sizi xoş gördük. Əvvəla təşəkkür edirəm sizə bu ailənin, belə bu cürlə gözəl başlısısınız, bu cürlə gözəl ailəniz var və həyatda deyir, dövlətdə dəvə, evladda nəvə. Nəvə şirindir, nəvənin uğuru ondan da şirindir. Özdə ilk nəvə ola. İlk nəvədir. Zalə balamız görə, hələcana mən istəyərəm ki, nənəsindən artıq, nə bilim, naliyyətləri olsun, nənəsindən də aldığı cüzi bir şeydir, amma yaxşı mükafatları olsun, əməkdar müəllim olsun, mən görməsəm də çox istəyərəm. İnşallah Allah sənə nəsib eləsin. İnşallah gələr deyər nənəsinə ki, nənə mən əməkdar müəllim oldum. Amin. Onu mən sevinərəm. Amin. Yox idi da, indiki kimi. İndiki kimi, o vaxt şərait yox idi təbii. 5 il işləmişəm. Neçə də yaşın var, neçə ildə keçib ondan gör nələr var. Təbii ki, biz də bugünkü gündə ona görə sizin qonağımızı, Jalə balamızı işıqlandırmaq üçün. Xeyr duanızı aldıq. Çox sağ olun, Allah köməyinizdə dursun. Artıq istəyərəm, necə...
lazım da olsun. Görmesek de. Yok, Allah size gönlene çıbeleyecek inşallah. İnşallah sizi yüksekten gelecek. Tabii ki Jalen'i her naliyetini ışıklandırdıkça biz sizi onun yanında görerek sizden de müsahibemizi alacak Allah'ın izniyle. Teşekkür ederim size. Jalen her tarafta kızdır. Jalen çok... Ne özümkü de demir ama. Çalışkanlığı olduğunu deyirsiniz. Mektepte de çok, çok, çok. Bəli. İndi düzü çok yol vermir, yoksun. Bəli. Çetindir de, ağırdır. Özde, ne bileyim, öz güclərini oxuyurlar indi. Vallahi, buna göre de, buna göre de biz ona teşekkür edirik. Size teşekkür edirik. Müəllimlərin de əziyyəti var. Tabii ki müəllimlərin de teşekkür edirik. Elbette müəllimlər zəhmət çəkirlər. Bəli. Uğurları bol olsun. Mən bu uşaqlarda görürəm necə çətindir ora girmək, onu almaq, onu tutmaq. Bəli. Bir də gördüm ki, bax bu uşaqlar dərs keçməyib. Bəli. Çünki yaxşı işləmir. Bəli, ola bilər ala tabii ki. Hərəsi bir yolla, biri telefonla, biri nə bilim, biri nə yolla. Əsas odur ki, təhsildən yayınırlar. Bəli. Bir dərs də olsa keçirlər, iki dərs də olsa keçirlər. Bəli. Çətindir də rayon yeridir, biraz internet yaxşı deyil. İnşallah, işte, inşallah ihtiyaç olmayacak bundan sonra. Tezlikle pandemiya bitecek. Ülke. Bəli, bütün dünya. Düşür. Bütün dünya. Dünyadan danışma. Biz Azerbaycan'dan danışır öz internetimizden. Yok. İnternetin olmamasının da sebebi pandemiyadır. Ne ter deyim mi? Gücü çat. Bir daha gözünüz aydın olsun. Bir daha uğurlar bol olsun. Sesin yüksekten gelsin. Sizin ve özünün istediği kimi zirvelerde olsun, biz de şıklandık. Necə bir güzel müəllim olsun, artı sanlı müəllim olsun. Amin. Ne bileyim, indi biz eləyə bilmədiyimizi bu eləsin. Çok amin istəyərdim, işte. Çok amin istəyərdim. Çok sağ olun, siz de bizi güzel karşıladınız, hoş karşıladınız. Size de teşekkür ederim. Sağ olun, çok sağ olun ki geldiniz. Çok sağ olun.